İsmail rayonunda, Gebele yolun üst tarafında, güzel bir yerde. Həyət evimiz satılır, həyətində cürbəcür meyvə ağacları. Ümumi həyət 38 sotdur. Yəni, dövdə satıla bilər, hissə-hissədə. Həyətin bir neçə yerdən girişləri var, giriş çıxışı var. Orada bir dənə qladovka kimi yeri. Cürbəcür meyvə ağacları həyətdə tutu, alması, alçası, qozu, hər cür meyvə ağacları var. Sinə geniş bir həyətdir. Bu hissədən 6 sot içində bu qarşıda görünən ev. İndi evi də çəkəcəm. Ev qarşıq da satıla bilər. 6 sot və 6 sotdan biraz çox istəsələr kimsə o formada da satıla bilər. O tərəfdən 10-20 sot arası da satıla bilər. 10-20 sot arası təzədən başqa bir ev də var içində. Orada satıla bilər. Yəni onları danışmaq olar. Yəni, beləncə 38 sot həyətdir cəmi, o pişdə satıla bilər. Bu şey əzgili həyətində. İndi yaşayış yoxdur deyənə səliqəsizdir həyət ev. Nəzər almaq olar da onda. Bu evin bir girişi. Buradan beləncə bir zal. Yəni, yaşayış yoxdur deyənə səliqəsizdir. Bura hamam tuvaleti. Sanitar qovşaq, burada da bir dənə yerdən ayaq yolusu. Bura belə bir koridora gəlir. Bura belə bir otaqdır. Burada bir otaqımız. Burada bir otaq. Buradan keçir təzdən həmin gəldiyimiz otağa. Buradan da keçirik evin digər girişinə. Beləncinə qəşək geniş bir həyətdir. 38 sot həyətdir. Hissəsi də satıla bilər. Bütövdə. Beləncinə üzümləri. Bu da evin ikinci girişi. Bu, buradan maşın salmağa içəri yeri. Maşını sağa qalsın içərdə. Bütün kommunal xətlərimiz var. Suyu, qazı, işıq, kanalizasiyası, interneti. Bura mətbəx. Təzdən. Burada da bir hamam tuvaleti, sanitar qovşağı. Bura bir otağımız. Burada digər otaq. Və gedirik evimizin digər hissəsinə. Evimizin digər hissəsinə, həyətin digər hissələrinə. Gidək o tərəflərə də bir baxaq görək nə var, nə yox. Bax, bu belə bir evdir, bu hissədə. Bura 6 sot və biraz yuxarı da satıla bilər. Sotası. İri sotu ilə də satıla bilər. Bu isə ev qarışıq. Bax belə evində çöldən görmüşük. Üstü panelli. Şöhnə tikilişdir olsa bəş tikilişdir. Burada həyətində bir quraqlığı yenə.
Və buradan da istəyən olsa, məsəl üçün, bu hissədən də 10 sotdan 20 sota qədər kəsilib satıla bilər. Yəni, videoda görüntülə necə qeyd eləmişəm, o formada 10 sotdan 20 sota qədər bu hissə boş satıla bilər. O tərəfdə bu ev qarışıq, yalnızca çəkdiyim ev qarışıq. 6 və biraz iri sota kimi babiləncəsində də satıla bilər. Ümumi həyətimiz 38 sotdur. Cürbəcür meyvə ağacları var. 4 bir tərəfdə bağlı həyətdir. Yəni, buradan da bir giriş açmaq olar. Bu tərəflərdən də təzdən giriş açmaq olar. Yəni, girişi var burada bir dənə hazır. Yəni, də girişlər açmaq olar. Cəmi həyətimiz 38 sotdur. Tam sənədli sübutlu yerdir. Problemsiz. Burada bir dənək havuzu. Qəşək tut ağacları. Qəşək məhsul verir hər il ağaclarımız. Burada bir dənə birəncinə tövləsi, pəyəsi. Və bir dənə də bu formada İri evi, iki mərtəbə evdir. Yəni, bu hissədən də kəsilir. Məsələn, bu ev qarışıq 10 sotdan 20 sotu kimi birəncəsində bu formada da satıla bilər. Yəni, bu tərəfdən də bir girişimiz var. Həyətin, yəni, giriş-çıxış söhbəti çoxdur həyətdə. Neçə yerdən istəsəz, giriş-çıxış açmaq olar burada. 38 sot cəmi həyətdir. Bu ev tikilibdir, 2 qat barıdır, 4 qat. Belə pərdə əvəzi turbalarda qalın. Turbalarda qəşərək. Turbalardan o tərəfə keçə bilmirəm, yəni nəzər alarsın. İkinci mərtəbədə babiləncində manalitdir. Bu formada pləşəndən çıxır. Uydu da, qoxdum ağa. Burada babiləncisi ilə ikinci mərtəbəmiz. Hamısı cütqat barıdır. Yəni, təşqat deyil. Şey, geniş həyət, geniş ev. Yəni, super, səviyyə bir yerdir. Qəbilə yolunun üst tərəfində, rayon ərazisində. Bu da oturub plaşatqada bilə oturub qəşəyib dən. Salonları qoyursan, oturub çayı içirsən burada. Ətrafı seyr eləyə. Yəni, kim istəməz ki, belə geniş, gözəl bir həyəti olsun. O, 38 sot cəmi həyətdir. Bütöv də satıla bilər. Videoda qeyd edədiyim kimi, hissə də kəsilib satıla bilər. Evlər qarışıq, məsəl üçün, o birinci çəkdiyim ev qarışıq. 6 sot biraz üz yuxarıda eləyə bilərik sotanı, yəni, iri sota da eləyə bilərik. Və 10-20 sot arası bu hissədən kəsilib satıla bilər. 10-20 sot arası bu ev qarışıq satıla bilər. Yəni, fərqi yoxdur. Hər cür satmaq mümkündür. Qeyd edərdiyim kimi 6 sot və özü yuxarı.